Salam əziz izləyicilərim. Bugün sizi Məştağadan salamlayıram. Əzizlərim, gördüyünüz bu gözəl ev Məştağa qəsəbəsində yerləşir. Yolu da yola çox yaxındır. Yeri də yola çox yaxındır əzizlərim. Evimiz 4 sot torpağın içində yerləşir. Gördüyünüz kimi həyətdə bar verən meyvə ağacları, evin sağına, soluna fırlanmağa yeri, qabağı belə qəşəng açıq eyvan. Bütün yay adam burada olur, içəri girmir. Evin sağ tərəfində yenə bax belə yeri, hər tərəfinə fırlanmağa yeri. Həyətdə həyət üçün sanuzel. Əzizlərim, evimizin sənəti paket qupçadır. Qiyməti də çox gözəl qiymət, 95 min manatdır. Vaxtında 120-yə qoyulmuş evdir. Mən gəldim, qiyməti neynədim, endirdim sizin üçün. Ev yəsə çox yaxşıdır, mən dedim, ev əlim yanında satılan evdir. Mən də dedim, təcili satırsansa qiyməti ucuz verməlisən ki, geçsin. Əzizlərim, həqiqətən evimiz çox gözəl evdir, təmiz, şirin evdir. Ümumi 4 otaqdan ibarətdir, 150 kvadrat metrdir. Bura ailə yataq otağı. Burada yenə bir ailə yataq otağı. Ev qoşa-doşla inşa olunub, kürsülüdür. Əzizlərim, evimizi ipoteka yolunda mümkündür. İpoteka istəyənlər, buyurun, müraciət edə bilərsiniz. Burada bizim mətbəximiz. Gördüyünüz kimi, evin raşotkasına hər şəraiti var, əzizlərim. Burada belə bir balaca yük otağı. Bir yana qaldı sanuzelimiz. Bax, burada sanuzel, duş kabinası da var. Həqiqətən, əzizlərim, ev çox xoş avralı, şirin evdir. Hər kim alsa Allah xeyir versin. Bir dəfə də təkrar edirəm. Qiyməti 95 min manatdır. Amma gələndə ev yəsin çox sıxmayın. Aşağı verməyəcək.